Sen şehidimin nefesiyle ətirləndin. Qanıyla sulandın. Şəhidlərimizin qanı yerdə qalmır. Şuşanın üzü səninlə güldü. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Kim deyir vətənin gözləri dolmur? Torpağına can demişəm. Torpağına can demişəm. Suyuna məcan, məcan demişəm. Yenilmez ordu Azerbaycan ordusudur. Şehidin gül yüzü hiç zaman solmur. Kafesleri biz sındırdık. Taze Gülistan'ı biz talep eyledik. Bizim için 2020. yıl 44 gün oldu. Biz döyüş meydanında bu qələbəni qazandı. Şəhidlər verərək bu qələbəni qazandı. Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir.